De səsim mütəyyən ya. Axşamınız xeyir əziz dostlar, bir də adamınızı salamlayıram. Axşamınız xeyir olsun. 19.06 köçkün bloger Bayram Acıyev, yəni məcburi köçkün və biləsiniz ki, məcburi köçkün həyatımda ikinci səfər düşmüşəm. 2021-ci ildə Füzuli rayon icra hakimiyyətinin başçısı Ala Aliyevin ədalətsiz sözünə həyatımda ikinci səfər məcburi köçkün həyatın məcburiyyət qarşısında Bakı şəhərində yaşayıram. Yəni bilənlər bilir və buradan bir daha da ölkə rəhbərimizə təşəkkür edirəm. Qarabağ bölgəsində möhtəşəm tikililərin yenidən qurulacağına bağlı tədbirlərdə iştirak edir, var olsun. Ölkə rəhbərimiz Allah canını sağ eləsin Ali Başkomandan İlham Heydəroğlu Əliyev. Həqiqətən də Qarabağın dünyanın cənnət məkanına çönməyin inşallah gələcəkdə bizlərə və bütün dünya ictimaiyyətinə göstərəcək və erməni faşizm ideologiyası da həqiqətən də dünyanın tarixinə necə atılıbdır, bütün dünya xalqları görəcəklər və müzəffər Azərbaycan xalqının, şanlı Azərbaycan ordusunun, qəhrəman övladlarının, əskərlərin, zabitlərin, şanlı ordumuzun zəfəri dünya tarixinə qızıl hərflərlə ən zirvə müqəddəs yerlərdə yazılacaq Allahın köməkliyinə. Və buradan ölkə rəhbərimizə xüsusi təşəkkür edirəm. Son zamanlar, məsəl üçün, 2 gündür izləyirəm mən sosial şəbəkədə və televiziya kanallarında, doğma bizim üçün kanal olan ASTV kanalına, ictimai televiziyanı, mən əsas o kanalları izləyirəm. Bir daha da bütün hər iki kanalın rəhbərliyinə də xüsusi təşəkkür edirəm. Bir vətəndaş kimi, hər şeyə qoyaq qırağa, bir vətəndaş kimi çox dəyişilib, ASTV çox dəyişilib, ictimai televiziyada həqiqətən də çox dəyişilibdir, dəyişilib var kanalda, həqiqətən müasir və obyektiv və ən əsasda ədalətdir verilişlər və bizlər də onu qəbul edirik, bizlər də evimizin içində sevə-sevə dinləyirik, baxırıq, ölkə rəhbərimizin çıxışlarını izləyirik, şanlı Azərbaycan xalqının, qəhrəman övladlarının zəfərin qeyd edirik, qələbəmizi qeyd edirik. Dünya tarixində ilk dəfə olaraq, Azərbaycan ilk dəfə olaraq 21-ci əsrdə Azərbaycan xalqı və dövləti zəfər qazanıbdır, qələbə qazanıbdır, maşallah olsun. Torpaqlarımızı işğaldan azad etmişik, torpağımızı almışıq, verməmişik, maşallah olsun. Ali Başkomandanın rəhbərinin əsasında Ulu Öndər Heydər Əliyevin siyasi kursuna. Bir daha da Cənab Prezidentə təşəkkür edirəm. Bir köçkün, məcburi köçkün kimi Hal-Hazırda yataqxanada Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanası otaq 309-da Hacıyev Bayram Nazimoğlu kimi məskunlaşıb yaşayıram və ölkə rəhbərimə də təşəkkür edirəm. Bu yaxınlarda da övladımı ölkə rəhbərimin Ailə Başkomandanına Cənab Prezident İlham Heydəroğlu Əliyevin əmrinə verəcəm. Yəni Azərbaycan ordusuna inşallah qatılacaq. Və buradan mən 2 dənə məsələyə qayıtmalıyam. Bu mənim üçün deyilməlidir. Bu mənim borcumdur. Bu mənim vətəndaş kimi və məcburi köçkün kimi mənim bunu deməsəm, mənim bu gecə ürəyim partlayar, ölərəm. Və əminəm ki, Cənab Prezident Ali Başkomandan da mənim bu fikrimi və mənim sözlərimi yəqin ki, mən nə həyat yaşamışam bəzilərinin ücbatından məni inşallah yəni, kimlərinsə təziqinə qoymaz biz gedək. Hansısa bir qüvvə bizi təziqə salmağa, məni şəxsən təziqə salmağa qoymaz. Çünki mənim dediyim elə bir söz olacaq ki, mən bilirəm ki, mənə təziq gələcək. Və buradan Cəbrayıl rayonunun bütün işğal altından azad olunan torpaqların sakinləri, kənd sakin, əmoğlu, əmqızlar, hamınızı salamlayıram. Yataqxanalarda, zirzəmlərdə, hələ də deyim, mənim yataqxanada qonşularım olan Cəbrayılda. Bütün Dərnəgül qəsəbəsi olsun. Baxçalar olsun, məsəlçün, məcburi köçkün qəsəbəsində olan Cəbrayıllar, əmoğlanlar, əmqızlar, sizlərin hamınızın təbrik edirəm. Cənab Prezident Ali Başkomandan yeni Cəbrayılın, müasir Cəbrayılın qurulmağının və şəhərin layihələndirməsinə bağlı bünövrəsini qoydu, maşallah olsun. Var olsun Azərbaycan xalqı və Azərbaycan xalqının birliyi ilə qurulan dəmir yumruq, var olsun. Mən burada sual verirəm. Bir dənə sual vermirəm, mən bağışlayası insan deyiləm, çünki mənim həyatımın gəncliyimin və mənim övladlarımın gəncliyini məhv edən Azərbaycan Respublikasının Qaçqınların və Məcburi Köçkünlərin İşləyəcək Dövlət Komitəsinin sədri və
uzun illər Azərbaycan Respublikasının baş naziri muavini və narkobiznes narkomaniyaya qarşı mübarizə komissiyasının sədri, ondan sonra beynəlxalq yardım layihəsinin sədri, nəsə də 5-6 dənə ən güclü layihələr, narkomaniya, ondan sonra beynəlxalq yardım, baş nazirin muavini, ondan sonra və dövlət Azərbaycan Respublikasının qaçqınların və məcburi köçkünlərin işləcə dövlət komitəsinin sədri Əli Şəmiloğlu Həsənova bildirmək istəyirəm. Rahatlaşdınız biraz. Rahatlaşdınız mı? Siz çox rahat olduğunuz da hörmətli keçmiş baş nazirin Mavin Əli müəllim. Rahatlaşdınız mı? Gör, cənab prezidentin humanist insan, bir rəhbər olduğunu, ali rəhbər olduğunu gördünüz mü? Nə qədər humanist bir insandır. Cənab prezident Ali Başkomandan bilir ki, siz bizi ədalətsizliklə, elədiyiniz ədalətsizliklə siz bizləri məhv eləmişsiniz. Məhv eləmişsiniz. Əli Həsənova, Qaçqınlar Komitəsinin sədri Əli Həsənova, keçmiş sədri Əli Həsənova burdan bildirmək istəyir. Necə səhvləndirirsən faşizm ideologiyasın? Bəs indi mən də sizə sual verirəm. Hörmətli Dövlət Qaçqınlar Komitəsinin keçmiş sədri, baş nazirin muavini, narkomaniyanın nəsə, Əli Həsənova sual verirəm. Biz yataqxanada məhv olduq sizlərin maxinasiyalarınızla, kommunal sot qeydiyyatlarını düzgün aparmamağınızla. Ali Başkomanda Cənab Prezident İlham Heydəroğlu Əliyev dəfələrlə sizə iclaslarda, dəfələrlə məcburi köçkünlərin kommunal qeydiyyatı sotundan bağlı, dəfələrlə sizdən istəmişdi, verməmişdi. Niyə? Manipulasiya. Ölülər diri. Ölülər diri. Ölüləri diri saxlayıb kommunal qeydiyyat daha məsəl üçün ölümü diri saxlayacaq. Rəhmətə gedəni diri saxlayacaq. Kommunal qeydiyyat uçot onun adına ev aformu teləmi. Mənim adıma ev aformu teləmişdiyiz. Gəlsinlər araşdırın Azərbaycan Respublikasının baş prokurorluğuna müraciət edirəm. Niyə araşdırmırsınız? Mən deyirəm ki, bizim mənim yataqxanada, mənim hal-hazırda mən yaşadığım qardaş çıxıb gedəcəm bu yataqxanada. Çünki buranla bağlı o qədər cinayət faktlarını verdim. Araşdıran olmadı. Niyə? Bax, mən sual verdim. Hörmətli Azərbaycan Respublikasının qaçqınları və məcburi köçkünlərini keçmiş sədri Əli Həsənova. Bəs Cənab Prezidentin qabağında görsünüz nə gözəl danışırsınız. Hə? Bəs Cəbrailərin Allah rəhmət eləsin. Bizim elimiz, obamız Cəbrail elindən olan, bizim kasıb küsüb, yetim, yesir, arxası olmayan Cəbrailərin rəhmətə gedənlərini diri saxlayıb, onu milyonlarla vəsaitin yerində onların cavabını kim verəcək? Möhtərəm Cənab Prezident Cəbrail'i quracaq, verəcək Cəbraillərə. Verməyəcək sizə. Verəcək Cəbrail cəmatına. Buyur Cəbrail cəmatı. Ədalətli cəmat. Buyurun. Ağır günlər yaşamışsınız. Necə siz öz... mən bir... necə siz oturdunuz, oturursunuz vətən öz obadan danışır. Bəs Qarabağda niyə danışmırsınız? Bəs Füzulisindən, Ağdamından, Zəngilanından, Qubadlısından, ondan sonra getdik Kəlbəcərindən, Laçınından, Şuşasından. Niyə danışmırsınız onunla? Niyə belə ümumi demirsiniz? Heç olmazsa siz deyəsiniz. Möhtərəm Cənab Prezident sizə yol göstərdi də, sizə deyir ki, ədalətli olun. Buyur, gəl. Bəs siz də ədalətli olub, ədalətli çıxış eləyərdiniz də, bizdə xoş gələrdi. Mənim gəncliyimi burada məhv elədiniz yataqxanada. 17-18 yaşında övladımı da məhv etmişsən. İndi siz mənə durursunuz, deyirsiniz ki, Erməni faşizm ideologiyası. Bəs bu faşizm ideologiyası deyilmi? Biz bu faşizm ideologiyası Azərbaycanımızın baba hal-hazırda, Azərbaycan ölkə rəhbərimizin siyasi kursuna sizlərin manevri edib ora ideologiyalar itələməyiniz bizim adımızda deyil. Mən elə belə savadsız adam deyiləm. Asakal və asakal ayrı şeydir. Amma belə interesi çıxış qarşında möhtərəm Cənab Prezident Ali Başkomanda müzəffər Azərbaycan xalqının qəhrəman oğludur. Dəmir yumuruq, dəmir yumuruq. Öpülməməkdən ötəridir. Öpülmək üçün də öl dəmir yumuruq. Dəmir yumuruq. Ali Başkomandan gördün nə dedi? Olmaz. Olmaz elə şeylər. Qəbul edilmir. Qadın xeylağı ölkənin müzəffər ali rəhbərinin dəmir yumruğu, dəmir yumruq xalqdır. Xalqın dəmir yumruğudur, udarıdır, zərbə buran qoludur. O qol
Həmə şey yerində möhkəm durub, sarsılmaz bəziləri gəlib onun qabağında nə bilim. Ali rəhbəri, Cənab Prezident Ali Başkomandan da var olsun ki, həqiqətən də Müzəffər Azərbaycan qəhrəman oğlu kimi özünü göstərdi. Hələ oğlu kimi göstərdi. Olmaz. Qadın nədir? Yapışım qolundan öpüm. Bu nə demək ya? Ha, bizim bu boyda da olmaz be. Bak bu boyda da olmaz. Səmimiyyətindən istifadə edib. Mən nəsə demirəm ki, 5-6 nəfərdən ibarət deyil ki, ümumi Cəbrailimiz. Cəbrail mənim də. Cəbrailliyam da mən də. Mən məcburi köçkünəm. Sə deməli mən Cəbrailliyam. Mən Qubadlıyam, mən Ağdamlıyam, mən Füzulliyam, mən Şuşalıyam. Mən Kəlbəcərliyəm, mən Xocalıyam, mən Xocalının qanıyam, tökülən yaralıyam, ölüyəm. Mən hərəm, hər yerdənəm, mən məcburi köçkəyəm, hər yer mənim ağır durumda yaşayan bütün Qarabağımızın bölgəsində olan mənim üçün doğmadır. Biz orada hər seçkili eləmirik. Əli Həsənoviç. Yəni, bilsiniz mən bunu nə deyim? Mən bunu deməli idim. Mənim heç kimdən qorxum da yoxdur. Mən bilirəm ki, Ali Başkomandan Cənab Prezident mənim bu sözlərimi qiymətləndirəcək. Və ədalətli sözlər kimi də qəbul edəcək. Biz Ali Başkomandan Cənab Prezident, Ali Başkomandan İlham Heydəroğlu Əliyevin zəfər yürüşün. Əli Həsənoviç, siz deməyin, bu Öndər Heydər Əliyev bizə kitablarından onu çatdırıbdır. 93-cü ildə biz nə inəməliyik onu bilirik. Yataqanada yaşamağımıza baxmayaraq. Bizim valideynlərimiz, ətrafımız bizə yolu görsədir. Biz Ulu Öndər Heydər Əliyevin sizin kimi siyasətinə ləkə gətirməmişik, xəyanət etməmişik. Ən önəmlisi də məcburi köçkünlərlə bağlı. Siz xəyanət etmişsiniz. Xəyanətkarlar da indi yaşına görə, möhtərəm Cənab Prezident, sizi nələcə bağışlayır. Ancaq mənim gəncliyim axı, mənim yataqanada zülüm çəkməyəm axı, mənim 18 yaşımın övladım axı. Biz yataqanalarda Əli Həsənoviçin faşizm ideologiyasına qurduğu bir sistemin həşəratlarının yırtıcı hərəkətlərlə biz boğulub milyonları basıb, yəni milyardı demirəm, milyonlardan gedir söhbət. Əyninə şalvar yeyinməyənlər indi qızıldan şalvar yeyinir. Ransover, qaloşla gələn Ransoverlə, Qalimbagenlə 10 dənə Bakıda ev olan evlər alır. Dövlət və hakim, Ələsonoviç. Yəni demək istəyirəm ki, biz hər şeyi görürük və ədalətli vaxtında da sözümüzü deyirik. Çünki bizim yolumuz ədalətli yoldur. Ədalətsizliklə ədaləti bərpa etmək olmaz. Azərbaycan Respublikasının qaçqınları və məcburi köçkünlərini işləyəcə dövlət komitəsinin sədri, keçmiş sədri, baş nazirin müavini, narkomaniyayla bağlı komissiyanın sədri, onun bizneslə bağlı sədri. Get gör qaçqınlar qəsəbəsi, məcburi köçkünlər qəsəbəsində bizim gəncliyimizi sizin narkomaniyayla bağlı komissiya nə günlə nə haldadır, hara baxırdınız? Yəni biz elə bilməyin ki, biz heç nəyə bilmirik. Biz Ulu Öndər Heydər Əliyevin siyasətinə gedirik. Kimlərsə fikirləşməsin ki, biz buna Ələsənov kimi vara, dövlətə, şana, şöhrətə və kresloya yox. Bizdə elə şey yoxdur. Biz lazım gəlsə Ulu Öndər Heydər Əliyevin bizə bir görsətdiyi yolda var. Orada nə? Müxalifət də ola bilərik. Ulu Öndər Heydər Əliyevin müxalifəti də ola bilərik. Ya, bizim üçün önəmli deyil kimlərsə nə bilim nə oynadı, nə qardı, nə inədi. Mən bilir Əli Həsənoviç nə demək istəyirəm. Asaqqaldı, indi yaşı, siyasətdə yaş yoxdur. Yaş siyasətdə yoxdur. Siyasətçidirsə mən siyasətçi kimi. Vəzifədə də onlar, mən bu dəqiqə Əli Həsənov Azərbaycan Respublikasının nə bilim, arzusunda olduğu vice-prezident qoysalar Əli Həsənov qasa-qasa gedər. Deyərək ki, birinci vice-prezident vermişdilər. Niyə mən vice-prezident verirdilər də, niyə mən tamahım attım birinci vice-prezident deyə. Bu ideologiyana yaşayan adamlar olmuş sizdə. Xəyanətkarlıq deyilmi bu? Sizin hələ araşdırıram, hələ qutara bilmirəm. Buyur. Bax. Buyur. Görürsünüz. Bax. Azərbaycan Respublikası Nazirlər Kabineti. Sizin oturduğunuz Nazirlər Kabineti. Hələ sonra. Nazirlər Kabineti. Nazirlər Kabineti. Azərbaycan Respublikası Nazirlər Kabineti. Kimə? Bakı şəhər Binəqədir Hacıyan Hacıbəyli küçəsi 150 Azı adının bir sıralı yataqanızı Bayram Hacıyev Bayram Nazimoğlu'na. Azərbaycan Respublikası Nazirlər Kabineti. Musa Ələkbərov. Gözəl tanışsınız. Buyurun. Baxın. Buyurun.
Hələ biz hələ bir hissəsini mən bloger kimi araşdırmışam, hələ gəlib hələ elə bir yerlər. Yəni birisi də tərdi. Kimsə bizi qınamasın. Mənim gəncliyimi məhv edən mənim qarşımda mənim düşmənimdir. Mənim övladlarım və mənim kimi məcburi köçkünlərin ağır durumda yaşayan haqqına girənlər mənim üçün düşməndir. Faşizm ideologiyasının daşıyıcıları, yırtıcı həşəratları bizə deməsin. Ölkə rəhbərimizin Müzəffər Ali Başkomandanın qabağında sinələrin qabağı verməsinlər. Ali Başkomandan şanlı ordusuna və ən əsas da qəhrəman Azərbaycan tarixinə müqəddəs yerlərdə yazdırmış şəhidlərimizin həmişə anıbdır, həmişə də onların ailələrinin yanında olubdur. Siz o komanda bir iki nəfər var da, qalanı da hamını demirəm, bir iki nəfər. Bu öpülmür. Bu düşmənin başında olur. Hər dəqiqə olub, olacaq da. Ali Başkomandan cənab prezidentin dəmir yumruğunu deyirəm. Xalqın hamısının əlindəki dəmir yumruqdur. Xalqa silah lazımdır. Deyir ki, xalqa cənab prezidentin Ali Başkomandanın çağırışı lazımdır. Silahsız, dəmir yumruq, ətlə, get bir, irəli get. Anca zəfər qazan. Bu bizim tarixi kökümüz. Ulu Öndər Heydər Əliyevin, Əli Həsənoviç. Sizlərə o qədər qarşınıza elə şeylər qoyaram ki, çünki mən sizin oradakı o çıxışınızı publik, nə bilim, başladığınız yerlə getdiyiz, gəldiyiz, girdiyiz, çıxdıyız, hara yetdiyiz özünüzdə bilmədiyiz. Amma onu bil ki, o çıxış tək tuarıb, bizə yox. Ali Başkomandana da heç vahşim yaxın gedənməzsən o sözünlə. İndi keçdi, getdi. Anca bizi sındırmaq lazım deyil. Öpürəm əzizdə müqayət olun, Allah ölkəmi və Allah Azərbaycan dövlətini qorusun. Allah Ali Başkomandan cənab prezident İlham Heydəroğlu Əliyevin ətrafından yırtıcı həşəratları tezliklə yox eləsin. Amin, amin, amin. Heç kim varına, dövlətinə, mülkünə, gələcəyində balalarının, oğlanlarının, qızlarının, xaricdəki villalarının, xaricdəki otellərinin, nə bilim, gizli Azərbaycanda yerləşən villalarının, obyektlərinin qorumaqdan ötəri Müzəffər Azərbaycan xalqının adından qəhrəmanımızın qarşısında durmasın. Yaşasın Azərbaycan xalqı. Başa düşdünüz də mən nə dedim? Mənim də heç kimlə qorxum yoxdur. Ədalətsizliklə ədaləti bərpa etmək olmaz. Əli Həsənov və onun yırtıcı həşəratları unutmuşdular. Onun yadlarına saldım. Və mən Qarabağın hər bir bölgəsindənim. Bizdə ayrı seçkilik yoxdur. Öpürəm, sağ ol. Nə tək ki, komitədə qoyurduyuz ayrı seçkilik. Fizuli olmaz, Ağdam olmaz, Cəbrail. Bu da sizi qınamır, amma bu faşizm ideologiyanızdan 5-6 nəfərin içində ümumi hamını salmışdınız. Yaşasın Azərbaycan dövləti. Ölmək ölməkdir, xırıldamaq nədir? Açacam sandığı, tökəcəm pambığı. Sağ olun, Allah sağ olun.